Bismillah. 12-18 yanvar aralığı bürclərin ən düz pul proqnozu. Qoç, əlavə qazanc şansı var. Gözlənilməz pul girişi mümkündür. Amma xərclər də arta bilər. Riskli yatırımlardan uzaq durun. Pul baxımından güclü həftədir. Gecikmiş ödəniş və ya borcun qaytarılması görünür. Qənaət etsəniz ayın sonu rahat olacaq. Əkizlər, pul gəlsə də tez çıxacaq. Sənəd, cərimə və ya planlaşdırılmamış xərclər ola bilər. Büdcəni ciddi nəzarətdə saxlayın. Xərçəng, kiçik amma sabit qazanc görünür. Ailə ilə bağlı xərclər arta bilər. Ev üçün pul xərcləmək xeyirli olacaq. İşdən və nüfuzdan gələn qazanc var. Rəhbərliklə əlaqəli mövzular pul gətirə bilər. Öz dəyərinizi aşağı salmayın. Qız, pul yavaş gəlir, amma itki riski azdır. Hesab, kitab, yığım və planlama üçün ideal həftədir. Tərəzi, pul ortaq işdən və ya başqasının dəstəyindən gələ bilər. Lazımsız alış-verişdən uzaq durun. Əqrəb, kəskin maliyyə qərarı verilə bilər. Risk var, amma doğru addım qazanc gətirəcək. İntuisiyanıza güvənin. Ox atan, şanslı pul günləri var. Lotereya, bonus və ya əlavə gəlir ehtimalı yüksəkdir. Pul tez gəlib, tez gedə bilər. Oğlaq, maliyyə baxımından ən güclü bürclərdənsiniz. Əmək haqqı artımı, mükafat və ya böyük qazanc görünür. Dolça, gözlənilməz pul girişi mümkündür. Köhnə bir iş və ya tanış vasitəsilə qazanc gələ bilər. Balıq, pul intuisiya ilə gəlir. Aldadıcı təkliflərə diqqət edin. Kiçik amma sevindirici qazanc görünür.